44 günlük vətən müharibəsində tarixi qələbənin əldə edilməsindən misilsiz fədakarlıq göstərən şəhid Nicat Abdullayevin xatirəsinə həsr edilmiş bulağın açılışı olub. Şəhidimizin xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə bulağın açılışı yaşadığı Sultəpə qəsəbəsində olub. Mərasimdə şəhidin igidliyindən söz açılıb və onun xatirəsinin heç zaman unudulmayacağı vurğulanıb. O 1995-ci il sentyabrın 4-də Saatlı rayonunun Seydilər kəndində dünyaya göz açıb. Daha sonra ailəsi ilə birlikdə Bakıya köçən Nicat uşaqlıqdan vətənpərvərliyi ilə seçilib. Elə bu sevgi də onu hərbi hissəyə aparıb. Müharibənin başlamasına da ən çox sevinənlərdən biri Nicat olub. Vallahi mən də fəxr edirəm ki, mən oğlum vətən yolunda şəhid oldu. Çox ürəklə sevinə-sevinə getdi. Elə heç elə bil, məsələn, müharibəyə getmirdi. Yəni, danışırdı, elə bil, haradasa oturub mənə danışır. Hiss eləmirdim ki, mən o müharibədədir. Bütün şəhidlərə hamısına Allah rəhmət eləsin, mən də oğlum onların içində olmaq şərti ilə. Allah hamısına rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Burada gələnlər, qonşularım, tanışlarım, Allah canlarını sağ eləsin. Mən həməşə oğlumla fərq eləyirəm, eləyəcəm də. Bulağın istifadəyə verilməsində əsas məqsəd isə şəhidlərimizin xatirəsini uca tutmaqla yanaşı, yetişməkdə olan gənc nəsildə vətənpərvərlik hisslərini yüksəltməkdir. Bulaq kompleksində şəhid haqqında məlumat lövhəsi də açılıb. Tədbirdə şəhidin ailə üzvləri, dostları, qohumları və qəsəbə icra nümayəndəliyinin əməkdaşları da iştirak edib. Açılışda çıxış edənlər Nicatın cəsurluğundan və vətənə bağlılığından da söz açıblar. Şəhidlərimiz heç vaxt ölmür, həmişə qəlbimizdədir. Qəsəbəmizin də fəxridir. Ki, belə qəhrəmancasına vətən uğrunda bir şəhid oldu. Allah rəhmət eləsin. Mən bu Nicat kimi cəsur döyüşçü, yəni mən heyətində olmamışdım. Kompleksin önündə şəhidlərimizin ruhuna dualar oxunub. Açılışda iştirak edən məktəblilər vətən müharibəsi və şəhidlərimiz haqqında şeirlər səsləndiriblər. Qeyd edək ki, Nicat Abdullayev Füzuli, Cəbrayıl uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Vətən müharibəsi başlanan gün müddətdən artıq hərbi xidmətdə olan hərbiçi kimi döyüşlərə qatılıb. 9 oktyabr Füzulinin Horadiz kəndi uğrunda gedən döyüşlərdə igidlik nümayiş etdirərək şəhidlik zirvəsinə ucalıb. Şəhid Nicat Abdullayev vətən uğrunda və Füzulinin azad edilməsinə görə medalları ilə də təltif edilib.